Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanda özel pensiya fondları yaradıla bilər. Baku Vez haber verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov qurumun 6 aylık hesabatı ilə bağlı keçirilən mətbuat konferansında danışıb. O bildirib ki, bunun üçün qanunvericilik bazası təkmilləşdirilir və adiyatı qurumlarla razılaşdırılmalı prosesi aparılır. Özel pensiya fondlarına investisiyalar uzun müddətli investisiyalar hesab olunur. Bu zaman həmin pensiya fondlarının dayanıqlığına nəzarət olunması, vətəndaşların ödədiyi məbləğlərin pensiya qismində onlara geri qaytarılması normativ bazada tənzimlənməlidir. Bu istiqamətdə biz qanunvericilik aktlarının təkmilləşdirilməsi və adiyyatı qurumlarla razılaşdırılma prosesini aparırıq.